məsələn, baş vermiş Bakı Sövral növbənə kənd bağlı seçkində iştirak etdiniz, onun namizədlə bu seçkilərdə təmsil olunurdunuz. Ümumiyyətlə, seçki prosesini necə dəyərləndirirsiniz? Sizcə nəticələr və ya digər məsələlər xalqın istədiyi kimi oldu və sizin istədiyiniz kimi oldu? Demək, əgər obyektiv olmaq lazım olarsa, yəni obyektiv nöqtədən çıxış eləsək, seçkini iki mərhələyə bölmək olar. Seçki gününə qədər ki, prosedura, proses və hakimiyyətin, MSK-nın, DSK-ların bu məsələyə yanaşması və seçki günü. Yəni, mən bunu ayırardım. Seçki gününə qədər ki, gün, yəni istər MSK-nın məsələlərə yanaşması, dairə seçki komissiyalarının yanaşması, namizədlərin qeydə alınması, olan təbliğat təşviqat üçün şəraitlərin yaradılması haradasa qənaət baş hesab eləmək olardı. Yəni, təbii ki, hazır ki, qanunvericiliklə və bütün şikayətlərə normal çalışırla baxsınlar, reaksiya versinlər filan, yəni bu nə qədər mümkündürsə. Ancaq seçki günü elə bir tam başqa bir səhnə ortalığa çıxdı, tam başqa bir yanaşma. Yenə əvvəlki ən pis dönəmlərdəki olduğu kimi yenə seçki o qayda ilə keçirildi, yenə yerli icra strukturlarının müdaxilələri oldu, yerli belə deyək də, yerli rəhbərliyin seçkiyə bu və ya digər formada müdaxilələri oldu, müəllimlərin karuseldə iştirakı oldu, JEK işçilərinin, o, mənzil kommunal istismar idarəsinin işçilərinin müdaxilələri oldu kifayət qədər, həmin ərazidə yerləşən dövlət idarələrinin, işçilərinin müdaxilələri oldu, karuselləri oldu, yəni bu neft şirkətindən tutmuş, SOKAR-ın işçilərindən tutmuş, ta səhiyyə işçilərinə qədər, xəstəxana işçilərinə qədər, poliklinika işçilərinə qədər, hər bir elə bilin ki, dövlətin, dövlət büdcədən maliyyələşən işçi bu saxtakarlıq karuselinə, bu saxtakarlığa bu və digər formada qoşuldu və ya qoşduruldu. Və çox miskin bir vəziyyət alındı və çox bərbat bir vəziyyət alındı. Seçkinin sonrası, yəni seçki bitdikdən sonra səslərin sayılması, protokolların tərtib olunması mərhələsi də ayrıca bir biabırçılıq və rəzalət nümunəsidir deyə bilərəm. Yəni ki, seçki gününü biabırçılıq hesab eləsək, məntəqələr bağlandıqdan sonra səslərin sayılması mərhələsini ümumiyyətlə iki qat biabırçılıq, rəzalət, yəni sözlə ifadə eləyə bilməyəcəyimiz dərəcədə bir absurd bir səhnə kimi qiymətləndirmək olar. Bəzi namizədlər qeyd edirlər ki, bu seçkinin nəticələri qəbul olmalıdır, bəs sizcə? Təbii ki, bu ən təbii tələbdir və bu istər cəmiyyətin müxtəlif təbəqələrinin, sosial təbəqələrinin tələbidir, istər namizədlər olsun, onların tələbidir, istər orada iştirak edən partiyaların tələbidir və burada baxın, bir nüans var. Tək müxalifət partiyalar və yaxud da müxalif namizədlər bu seçki nəticələrinin ləğv olunmasını istəmir. Son iki gündə sosial şəbəkələrdə sizin özünüz də şahid olursunuz ki, kifayət qədər cəmiyyət tərəfindən tanınan və bugünə qədər bu və ya digər formada siyasətə qarışmayan və yaxud da ki, hər zaman iqtidarın mövqeyini müdafiə eləyən incəsənət xadimləri olsun, televiziya aparıcıları olsun, ictimai siyasi, ictimai xadimlər olsun, onlar belə bu seçkinin biabırçı olduğunu, xalqın iradəsini əks elətdirmədiyini və bu seçkinin o verilən vədləri və o vədlər əsasında formalaşan ümidləri doğrultmadığını demək olar ki, hər kəs qeyd edir. Biz də təbii ki, AK Partiya olaraq bu seçkilərdə partiya kimi, biliriz, rəsmi adımız Vahid Azərbaycan Partiyası kimi 12 namizədlə iştirak elədik və hər bir namizədimiz bizim öz seçki kampaniyasının kifayət qədər normal apardı, təbliğat apardı. O namizədlərdən 4-ü Bakı, 8-i regionlardaydı və regionlarda iki qat əziyyətdir bu. Kənd və kənd gəzdilər, qapı-qapı getdilər, danışdılar, izah elədilər. İnsanların artıq illərdir ki, seçkiyə ölən ümidlərini bərpa elədilər və seçkiyə dəvət etdilər. Seçki gün gəldi, yenə insanları belə biabırçı rəzalət halına gətirdilər. Və burada bir-iki nüans da var, mən onu da qeyd edeyim. Bu dəfə elə bilin ki, seçki dairələrindən xüsusi tapşırıq gəlmişdi ki, siyasi arenada tanınan, ictimai siyasi nüfuzu olan istənilən şəxsin səs, belə deyək də, təbii ki, kim, hamımız bilirik ki, seçki günü o səslər sayılmadı. Bülüteynlər töküldü, qadınlar, üzr istəyirəm, yəni
bültenlər atdılar, müxtəlif yerlərdən çıxardı. Bəziləri stolun altından, bəziləri geyimlərinin altından. Yəni çox utanc verici bir səhnə idi. Yəni mən nə Azərbaycan müəlliminə, nə Azərbaycan xanımına, nə Azərbaycan qadınına, qızına belə rəzalətdə iştirak etməyi yaraşdırmıram və bunları onlarda günah təbii ki var prosesin içində, amma onları bu prosesə cəlb eləyənlərə ayıb olsun. Azərbaycan qadınını, Azərbaycan xanımını, Azərbaycan kişisini belə saxtakar, belə rəzalət bir prosesə cəlb eləmək olmaz. Yəni baxın, o müəllimlər sabah səhərsi gün gedib o şagirdlərin qabağında vətəndən, millətdən, vətənpərvərlikdən dərs keçəcəklər. Həmin şagird axşam videosunu YouTube-da həmin müəllimənin videosuna baxdıqda ki, necə orada saxtakarlıq eləyir, necə kobud-kobud danışır, yalandan özündən gedir, şər atır, böhtan atır və səhərsin o müəllimənin sözünə necə inanacaq və o müəllimlərin yetişdirdiyi tələbələrlə, şagirdlərlə formalaşan dövlətin aqibəti necə olacaq? Bax, nə zülüm düşüb? Nə zülüm düşüb ki, Hüseyin Bala Mirələmova görə bütün Xətai ərazisində yaşayan müəllimlərin adı qarı olmalıdır, üzü qarı olmalıdır. Nə zülüm düşüb ki, Sədaqət Vəliyevaya görə bütün Nizami rayonunda yaşayan müəllimlərin adı bədnam olmalıdır. Nə zülüm düşüb ki, Məlahət İbrahim qızına görə bütün Nəsimi ərazisindəki müəllimi, həkimi, tələbəsi üzü qarı olmalıdır, xəcalətdə olmalıdır. Nə zülüm düşüb ki, Kürdəmirdə bu videoları siz də gördünüz. Yəni, tip təcili tibbi maşınlarda seçici daşıyırlar, karusel eləyirlər. Nə zülüm düşüb? Bəlkə həmin gün Kürdəmirdə neçə dənə ailədə təcili tibbi yardıma ehtiyac olsaydı, o maşınlar harada olasıydı? Bax, mən bir sual meydana gəl. Nə zülüm düşüb? Yəni, bu insanların böyük əksəriyyətinin artıq indi ömrü verən Allahdır. Yəni, belə pis çıxmasın, el arasında bir söz var. Qulaqlarının dibindən halvi gələn insanlara görə bütün potensiallarını tükətmiş, artıq insanlarda qıcıq yaradan, nifrət yaradan bu Hadır Əcəbliləri, Hüseyin Balaları, İqbal Məmmədovları, bu Sahib Aliyevləri, yəni Sahib Aliyevin az qala tərtər xalqı üzünə tüpürdü. Yəni bu nə zülüm düşüb ki, nə düşmənçilikdir ki, bu insanları yenə də illahda xalqın acığına, xalqa rəğmən məclisdə təmsil elətdirməyisiniz və buna görə o qədər, baxın, 5000-dən artıq məntəqə var. Hərəsindən 6-7 nəfərdən görsə 35-36 min müəllimi, həkimi, kənd soveti işçisini və yaxud da kimləri niyə gözdən salırsınız? Niyə urvatsız edir? Niyə xalq arasında belə uçurum yaradırsınız? Bilirsiniz də artıq sosial şəbəkələrdə tüpürümün üzünə hashtagı yaradılır az qala. Yəni artıq insanlar çıxır açıq şəkildə deyir saxtakarlıq eləyənlərin üzünə tüpürüm. Əgər yenə Hüseyin Balamirəlimovlar, Hadır Əcəblər, Sədaqət Vəliyevalar, Məlahət İbrahim qızlar, nə bilim, Tahirlər, hər yerdə bitmiş adamlar, belə deyək, üzü söyüşlü millət vəkillər, üzü təqqirli millət vəkillər. Əgər yenidən bunlar seçiləcəksə, nəyə görə növbədən kənara ehtiyac duyulurdu? Valla, mən belə anlayıram ki, bu hakimiyyət daxilində xeyli gərginlik var, hakimiyyət daxilində bir neçə qruplar var və ola bilsin ki, bu qrupların belə deyək də nüfuz savaşıdır və bu qrupların güc savaşıdır ki, kim daha çox hakimiyyətdə təmsil olunacaqmı deyək, dövlətə təsir imkanlarını artıracaq və bunun bu mübarizənin, bu hakimiyyət daxili, saray daxili mübarizənin təzahürləri kim qiymətləndirmək olar? Çünki baxın, MSK bir şey deyir, DSK başqa bir şey deyir. Ekspollar bir şey deyir, bir kanal bir şey deyir, başqa kanal başqa bir şey deyir. Məsəl üçün, bu hakimiyyətin özünün dəvətində gələn ekspol təşkilatlarından biri bizim partiyaya 3 deputatla təmsil olunduğu barədə ilkin hesabat yaydı və bunu hakimiyyətin öz kanalları ARB-sindən tutmuş, səhv eləmirəmsə ictimai filan hamısı verdilər və sonra məlum oldu ki, Vahid Azərbaycan partiyasında, AK partiyadan heç bir nəfər də seçilmir. Nəinki seçilmir və hətta səslərimizi belə oğruyublar. Bir nüans da deyim, yekunlaşdıracağım. Baxın, hakimiyyətin bir deputatının görüşünə normal insan gəlmədi. Yəni, bəs bu qədər resurslarla, bu qədər inzibati resurslarla, rıçaqlarla bir zalı, 200 nəfəri zalı doldura bilmirsiniz. Xalqdan olan etimad budur. Bugün bilirsiniz bir çox hakimiyyət nümayəndələri zallarını necə doldurublar. Deyə bilər ki, bura damla gələcək.
Röya gələcək. Röyaların, damlaların, nə bilim orada hansısa borçalıların şotuna, yəni müğənnilərin də hesabına zal doldurursunuz. Qardaş, onda verin, Elcan Seyidcanın vermişdə namizədini. Niyə seçmədilər? Yəni, heç olmasa Elcan Seyidcanın deyəcəkdir, qardaş, bir-iki kəlmə danışacam, sonra mahnı oxuyacam, cəmaat gələrdi. Hadi Rəcəbinin səsi də yoxdur oxumağa. Nə bilim, Məlahət İbrahim qızının heç olmasa damlaya baxar insanlar. Buna da, yəni bilirsiniz, bu artıq komediyadır. Əgər onların arxasında gizlənirsiniz. Faiq Ağayev belə dilə gəlir. Faiq Ağayev belə etiraz edir. Yəni, bunların hesabına siz seçki kampaniyası aparacaqsınızsa, bunların hesabına zalları dolduracaqsınız, elə verin bunları namizəd. Xalq da bilsin ki, qardaş, heç olmaz əllərindən bir iş gəlməsə də, ayda bir dəfə konsert verəcəklər, könülləri gözləri xoş olacaq. Yoxsa ki, Hüseyin Bala kimi çıxıb deməyəcək ki, ayaqlı yorğanıva görə uzat, pulun yoxdur ətkimə. Və o qədər bunlar öz başladılar ki, o qədər bunlar harınlayıb ki, xalqa deyir ətkimə də mənim offshore-da nə uzun hesabım var. Ay, üzr istəyirəm, adam söz də tapmır bunlara deməyə. Ya xalqı bu qədər görməməzlikdən gəlmək olmaz, ayıbdır. Bəsdir bu xalqın əsəblərindən, bu xalqın həyatından, taleyindən oynadınız. Yəni, yetər, xalqı üsyana mı qaldırırsınız, xalqı əyğa mı qaldırmaq istəyirsiniz? Yəni, siz xalq gəlsin, Liviyanın halına mı salsın buraları?